Abşeron rayonu Mehdiabad qəsəbəsində yerləşən Qaz TNK məhdud məsuliyyətli cəmiyyətinə məxsus istehsal sexində yoxlama zamanı yanğın təhlükəsizliyi sahəsində çoxsaylı nöqsanların mövcud olduğu müəyyən edilib və məlum olub ki, obyektin istismarının davam etdirilməsi nəticəsində orada hər an baş verə biləcək yanğın qısa müddətdə genişlənərək faciəni qaçılmaz edə bilər. Bu cür müəssisələrdə işlərin və xidmətlərin göstərilməsinin dayandırılması barədə qərarın bir nüsxəsi obyektin nümayəndəsinə təqdim edilib.